Real TV-nin efirində yeni və maraqlı layihəni izləyəcəksiniz. Tanınmış jurnalist, səyyah və teleaparıcı Azər Qəribovun təqdimatında izləyəcəyiniz layihə hər həftə dünyanın müxtəlif şəhərlərindən bir-birindən maraqlı səyahət sujetləri ilə sizin marağınıza səbəb olacaq. Əslində bu layihəni yeni layihə adlandırmaq olmaz, çünki tamaşaçılara Qərib Azər adlı veriliş artıq 17-18 ildir tanışdı. Yeri gəlmişkən deyim ki, ilk dəfə onun bu adı Mirşahin Ağayev təklif etmişdi mənə. Soyadım qəribçiliyi ilə bağlıdır və mən bəyənmişdim, o vaxtlardan Qərib Azər kimi efirə gedirdi. Sadəcə bəzi dəyişikliklər olacaq, yeni cizgilər yəqin ki olacaq. Bildiyiniz kimi Real TV xəbərlər kanalıdır, ona görə burada daha çox informasiya daşıyıcı sujetlər olacaq. Verilişi hər həftənin 4-cü, 5-ci və 6-cı günləri ayrı-ayrı sujetlərlə xəbərlər buraxılışında, verilişin tam buraxılışını isə bazar günləri izləyə biləcəksiniz. Tövlükdə isə bu sujetlərdən ibarət veriliş bazar günü, fevralın 9-u efirə gedəcək və bu verilişdə tamaşaçılar Davos şəhəri ilə, Liechtenstein ölkəsi ilə və İsveçrənin Ticino vilayəti ilə tanış olacaqlar. Xatırladaq ki, Qərib Azər verilişi ilk dəfə 2003-cü ildə efirə çıxıb. Qeyd edək ki, uzun illər sonra yenidən izləyə biləcəyiniz Qərib Azər verilişi daha yığcam, dinamik və daha bol informasiyalı olacaq.